Hər kəsə salam, bugün sizə Faberlikin 14-cü kataloqundan olan sifarişlərimi təqdim edəcəm. İlk öncə maya əsabınlara lakrem indirim dedi, ikisini götürdüyü də hər biri 2 manat 70 qəpiyə gəlirdi. Onları dəstləşdirmişəm əl kremləri ilə, əl kremləri 3 manat 20 qəpiyə idi kataloqda. Sabunlar, bərk sabunlar 5-ni götürəndə hər biri 89 qəpiyə. Belə birini lakremdən, 4-ünü isə yeni seriyadan götürmüşəm. Birinci dəfə idi ki, Faberlikin hədiyə paketlərindən götürürdüm. Çox keyfiyyətlidir. Üstü kulyonkalıdır. Cırılan bir şey deyil yəni. Artikulları mən sizə videonun aşağısında həmişə yazıram. Orada baxa bilərsiniz. Diş pastalarından danışın. Faberlikin diş pastaları həqiqətən tərifə layiqdir. Bütün istəklərinizə uyğun diş pastaları var. Kataloqda tapa bilərsiniz. Həm də endirimdə olanda super qiymətə götürmək olur ki, mağazada çox baha qoyurlar. Bunu mən götürmüşəm 2 manat 20 qəpiyə. Ətirlər endirim dedi. Fruit Story, əgər adını düz demirəmsə üzr istəyirəm. 3 dənə götürdüm. 6 manat 89 qəpiyə idi. Langelot'un kişilər üçün balzamı. Bunların istifadə müddəti noyabrda bitdiyinə görə endirimə qoyulmuşdu. Bunu 89 qəpiyə götürmüşəm. Halbuki kataloqda 3 manat 20 qəpiyədir. Dırnaqlar üçün üst örtük, həm də lakı tez qurudan örtüydü bu. 3 manat 20 qəpik. Pudra zərli. Gördüyünüz kimi içində nə qədər zəri var. Bunun rəngi yoxdur, tək bir rəngdədir. Kataloqda 13 manatadır. Tuş, maskara və sarfetkalar. Balaca qızlarımız üçün 1 manat 19 qəpiyə. Mənim çox xoşum gəlir Faberlikin sarfetkalarından. Və böyüklər üçün 2 növündən götürmüşəm mən. 89 qəpiyə idi bu kataloqda. Bir dəfə mən mağazadan alınan sarfetkalarla bunu müqayisə edəcəm sizin üçün. Baxarsınız, çox keyfiyyətli, qalın sarfetkalar içində. Çox sulu deyil, elə marketdəki sarfetkaları elə olur ki, çıxardanda suyu dökülür. Elə bir şey yoxdur. Bir də başqa növü var bunun, aloeli, antibakterial, əllərinizi silmək üçün antiseptik kimi istifadə edə bilərsiniz. Ondan ambarda yox idi, ona görə belə götürdüm mən. Bu qədər, diqqətiniz üçün təşəkkür edirəm.